Mən bu məsələ ilə bağlı iki tamaşaçı sualımız var. Mən istəyirəm onu səsləndirim. İlk növbədə əziz tamaşaçılar, dəstək olun, like edin, bəyənin. Və bir də xatırlatma edeyim, təqribən 20 dəqiqəmiz var verilişimizin sonuna, amma suallarımız təbii ki çoxdur. Deməli, zaman göstərər soruşur ki, Əli bəy, indi necə olur? Prezident bu məlumatı tez bir zamanda prezidentə bu məlumatı çatdırırlar və buna açıqlama gətirir. Amma 2 ildir ki, bu tərtər hadisələri prezidentə çatmır. Mən əminəm ki, tərtər məsələsində də irəliləyiş olacaq. Mən buna inanmaq istəyirəm. Biz millət olaraq prezidentin açıqlama verməsinə nail olduq. Mən deyirəm sizə, bu çox mühüm hadisədir. Yəni, bugünkü verilən açıqlamanın detalları kənara qoyulsa, ən vacib amili prezident Əliyevin xalqa hesabat verməsidir. Bu çox mühüm məsələdir. Ola bilər bunun fərqinə varmırıq biz. Əlbəttə ki, detallara da diqqət yetirmək, oradakı məsələlərə də münasibət bildirmək lazımdır. Ancaq bütövlükdə biz prezident Əliyevdən bəlkə də çox nadir eşitdiyimiz hesabat xarakteri açıqlamaya şahid elədik. Biz əgər tərtər məsələsində də müsəlləh ola bilsək, Azərbaycan xalqını bu məsələnin ətrafında toparlaya bilsək, ictimai diqqətdə saxlaya bilsək, mən əminəm ki, gün gələcək prezident Əliyev bu məsələ ilə də bağlı açıqlama verəcək, mütləq verəcək, verməyə bilməz. Tərtər cinayəti Azərbaycan xalqına qarşı törədilmiş ən miqyaslı cinayətlərdən biridir. Və biz ictimai nöqtəyi nəzərdən bu açıqlamaya nail olmaq üçün o məsələni gündəmdə saxlamalıq, o məsələnin üzərində fokuslaşmalıq və o məsələnin həlli üçün lazım olan təzyiqi hakimiyyətə göstərməliyik.